Dəyərli Kanal 13 izləyiciləri, hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Müsavat Başqanının mavini Tofiq Yaqubludur. Biz onunla hökumətin verdiyi qəfləti bahalaşma qərarından, həmçinin müxalifətin buna reaksiyasından, o cümlədən gözlənilən addımlardan danışacağıq. Xoş gəlmişsiniz Tofiq bəy. Təşəkkür edirəm, minnətdarım, hamıya salam deyirəm. Əvvəlcə soruşaq ki, bu hökumətin qəfləti bahalaşma qərarına münasibətiniz necədir? Məsələ Müsavat Partiyasında müzakirə olunmu? Təşəkkür edirəm. Bəli, sözsüz ki, bu cür ciddi hadisə Müsavat Partiyasında müzakirə olmaya bilməzdi. Əksində biz bunu belə də görürdük və belə olacağını düşünürdük və bizim müzakirələrə əsasən deyə bilərəm ki, vəziyyət hələ bundan sonra daha da pisləşəcək. Çünki bu heç kəs üçün sirr deyil. Azərbaycanda konkret bir Azərbaycan xalqının rifahı üçün, iqtisadiyyatının güclənməsi üçün heç bir proqram, layihə, belə bir şey yoxdur. Sadəcə olaraq, proqram ondan ibarətdir ki, hakim zümrənin mümkün qədər çox uğraması, talanması, o talanma, uğrama proqramlarından kənarda qalan o da az hissəsi xalqa çatsın, cəmiyyətin başını qatmaq üçün. Başqa bir proqram yoxdur. Ola da bilməz. Bu cür zehniyyətin bir xalqı xilas eləmək, iqtisadiyyatı xilas eləmək proqramı yoxdur. Məsələn, mən bir dəfə statusda yazmışdım. Mən doğrudan çox maraqlı gəlir. Bax, ölkə başçısı müşavirələr keçirir ilin yekunlarla bağlı, analog olmayan inkişafdan danışır, yeni iş yerlərindən danışır, insanların rifah halının yüksək olmağından danışır. Mən təəccüblənirəm ki, necə olur ki, o müşavirədə oturan adamlar qıldayıb gülməkdən özünüzü saxlaya bilirlər. Necə yəni bunu rahatça durub baxmaq olar? Çünki ağ yalanlar danışılır. Yoxdur elə bir söhbət. İnkişafdan söhbət gedə bilməz. Bütün göstəricilərə görə biz lağa qoyduğumuz, kinayə elədiyimiz, nifrət bəslədiyimiz Ermənistandan geri qalmağa başlamışıq. Biabırçılıqdır burada. Gürcüstanı demirəm. Mən məsələn inkişaf etmiş Avropanı demirəm. Bu ölkənin axırı hara gedəcəyi aydınca görünür, iqtisadi mənada ki, yəni tənəzzül, yaxın gələcəkdə heç bir iqtisadi inkişafdan söhbət gedə bilməz. Baxın, büdcə bir neçə dəfə artıq iqtisara düşür, bir neçə dəfə və elementar bir məsələdir, məntiqlə, bax, cəmiyyətin başa düşəcəyi bir dildə deyək. Məsələn, ailəyə əvvəl, məsələn, 100 manat daxil olurdu. İndi tutaq ki, o 3 dəfə azalıbdır, amma ailə başçı deyir ki, ailədə heç bir sıxıntı olmayacaq, hər şey yaxşıdır. Bizim yetərincə vəsaitimiz var. Absurddur. Büdcə 3 dəfəyə qədər ixtisara gedirsə də hansı inkişafdan, hansı rifahdan danışmaq olar? Və bunlar obyektiv səbəblərdən olmuyor. Bəli, dünyanın ən inkişaf etmiş ölkələrində də iqtisadi böhranlar zaman-zaman olur. Bir sıxıntılar yaşanır, bir dövrət keçir. Ancaq bütün bu Azərbaycanda yaşananların bircə səbəbi var. Ölkədəki korrupsiyaçı hakimiyyət. Başqa bir şey yoxdur. Amma müxalifət partiyalarının bu aradan keçən 4-5 gündə bu məsələyə çevik reaksiyasını biz görmədik. Niyə müxalifət partiyaları bəyanat verməyə belə gecikir? Çox doğru. Birincisi, statuslarda yazdı hamımız, yəni partiya rəhbərləri də, Müsavat Partiyasının başqanı, müavinləri, Xalq Cəbhəsinin rəhbərliyi, Milli Şuranın rəhbəri ayrı-ayrı bəli, statuslarda yazdılar. Sözsüz ki, bizə də suallar verirlər ki, məhz niyə buna adekvat reaksiya yoxdur, kütləvi aksiya baxımı kimi belə bir şeylər? Təbii, çox normal sualdır, gözlənilən sualdır, amma məsələnin başqa bir tərəfi var. Şəxsən, mən Tofiq Yaqublu olaraq, bəli, buna adekvat reaksiya verilməsinin tərəfdarı idim ki, məsələn, mitin təyin edilsin, əhali çağırılsın. Mən dəfələrlə demişəm və o fikirdə qəti şəkildə əminəm ki, indiki hakimiyyət çox güclüdür. Azərbaycan cəmiyyəti olduqca zəifdir. O hakimiyyətə bu qədər imkanı həmin cəmiyyət verir. Normalda qiymət artımı, digər fəsadlar, məsələn, hakim ailənin nə qədər rüşvət, korrupsiya faktları ortaya çıxır, təksib edilmə şəkildə. Məsələn, məhkəmələr gedir bu MTN işinlə bağlı. Məlum olur ki, məsələn, nazir ayda 300 min manatlıq paket alırmış, paket. O vaxtki kursla bu 400 min dollara yaxındır. Yəni, Amerika Birləşik Devlətlərinin prezidentinin bir illik maaşından çox imiş. Hələ bu, yəqin qısa-qısa məcbur olub
istintaqa verdiyi rəqəmlərdir. O yuxarıda paket vermiş və bunlar da hamısı ölkə başının nəzarətinin altında olan şeylərdir. Onun iradəsinlə, onun nəzarətində olan şeylərdir. Normalda xalq buna özü reaksiya verməlidir. Bəli, müxalifətin də borcudur. Məsələn, mən düşünürəm ki, təsəvvür, bax, belə bir artım, kəskin artım, məsələn, Hollandiyada olaydı, Danimarkada olaydı, Fransada olaydı. Cəmiyyət heç nə müxalifətin dəvətini gözləyərdi, nə təşkilatçılığı gözləyərdi, özü küçələrə atlanardı. Amma təəssüf ki, dəfələrlə olubdur, ta 2000-ci illərin əvvəllərindən, onda da birdən-birə bir neçə dəfə qazın, elektrik enerjisinin qiymətini suyun qaldırdılar. Müsavat Partiyası Ukrayna dairəsi deyilən yerdə miting təyin elədi. Çox təəssüf ki, xalq gəlmədi. İndi burada, məsələn, hakimiyyət də xalqın bu pasivliyindən istifadə edirlər, həyasızcasına deyir ki, güya ki, xalq heç nədən narazı deyil və hakimiyyətin bu qiymət islahat deyir adına, yəni diferensiallaşma deyir, güya ki, bundan razıdırlar. Absurd şeydir, xalq necə razı ola bilər? İnsan cibindən pul uğurlasın, dolanışığı zəifləsin, xalq buna necə razı ola bilər? Absurd şeydir. Xalq sadəcə olaraq mübarizə aparmağa cəsarət eləmir, bunun lazım olduğunu düşünmür. Amma bizim qarşısında olan bax, bir bu amil idi. Digər amil hava şərtləri ilə bağlı idi. Biz, məsələn, tutaq ki, sərbəst toplaşma azadlığı haqqında qanuna görə biz ən azından bir, məsələn, iş günlərində, daha doğrusu istirahət günlərində çıxsaq, 7-8 gün qabaq müraciət eləməliyik. Özü də qış vaxtıdır, həmin gün havalı, İcazəsiz aksiyalar gündəmdə deyilmi? İcazəsiz aksiyalar. Olsaydı, əhali gəlməyə bilərdi. Ancaq bu müzakirələrdə bu məsələni diqqətə saxlayırıq, müzakirələr gedibdir, strukturlara da tapşırılıq verib ki, əgər miting qərarı olsa, məsələn, partiyanın strukturları buna hazır olsun. Bu gündəmdən çıxmıyor, yəni biz bunu belə işsiz qoya bilmərik. Sadəcə onun dərhal qərar verməməyə deyirəm, bax, bu səbəblər oldu ki, biz cəmatın adekvat reaksiyasını görə bilmədik. Əgər imkan varsa, mən bax, bir obrazlı bir məsələn də deyim. Bax, təsəvvür edin ki, məsələn, götürək, inkişaf etmiş ölkənin birini, məsələn, Danimarkanı götürək, İsveçi götürək, İrlandiyanı götürək. Həmin ölkənin əhalisi, bax, səhər, bir gün səhər qalxıb, hansısa bir bulvar qəzetinin, lap axırıncı səhifəsində, bax, balaca şriftlərlə bir küncdə yazılmış görsələr ki, ölkə başçısının, məsələn, 3 dollarlıq əlavə pulu çıxıb meydana da, yəni mənbəy bəlli olmayan. Həmin xalq nə müxalifəti gözlər, nə axışar küçələrə, prezidentdən soruşar ki, dövlət başçısına, sən mənə izahat ver, bu 3 dollar sənə hardan gəlib çıxıb, bu səndə olası deyildi. Amma bizdə milyondan, 10 milyondan, 100 milyondan, 1 milyarddan, 10 milyardlarla söhbət gedir. Dövlət başçısı, onun ailəsi, onun komandası faktlarla ortaya qoyulur. Millətdə əks reaksiya yoxdur buna, adekvat reaksiya yoxdur. Sizcə problem bu bundadır. Cəmiyyətin zəif olmasının bir səbəbi hakimiyyətdir. Günahkara hakimiyyət isə müxalifətin heç günahı yoxdur mu bu məsələdə? Cəmiyyətin bu qədər zəif, pasiv olmasında? Sözsüz ki, desək ki, heç bir günahımız yoxdur. Düzgün olmaz və yetərincə də bizi tənqid edilir. Amma gəlin bir məsələnin başqa yönündən baxaq. Bax, dünyada, bütün dünyada klassik müxalifətçiliyə baxın. Müxalifət nə etməlidir? Müxalifətin sözü, işi söz demək, şuar demək, təbliğat aparmaqdır. Yəni, məsələn, biz nə deyirik? Deyirik ki, bu hakimiyyət oğrudur, bu hakimiyyət legitim deyil, bu hakimiyyət talançıdır, bu hakimiyyət represiyidir. Hər şeyi deyirik, döylə-döylə, söylə-söylə, represiyalar məruz qala-qala. Biz nəyi demirik, nəyi eləmirik? Mitinglərə də çağırırıq, izahat işi də aparırıq, təftişdə eləyirik, təqdiqdə eləyirik, gərəkən hər şeyi eləyirik. Bəli, söz çox müxalifət öz arasında yola getmir, birləşə bilmir. Əlbəttə ki, bunlar yaxşı olsa daha yaxşı olardı. Amma bu ciddi səbəb deyil. Yeni deyirəm, normal ölkədə müxalifətin işi ondan ibarət olmalıdır ki, seçicini xalqı inandırsın ki, hakimiyyət hansı işlərsə düz eləmir. Mən gəlsəm, bunu daha yaxşı eləyərəm. Burada bu görünən daha nə bələr ki, bu oğrular ölkəni idarə edir. Hamı da bilir. Hamı bilir ki, bu hökumətdə, məsələn, nə prezident legitimdir, nə parlament legitimdir, nə bələdiyyələr legitimdir. Hamı da bunu bilir. Amma bunu normalca düşünürlər, yanaşırlar sadəcə. Deyinirlər, xeyirdə, şəhərdə, nə bilim, belə söhbətdə hamı giləylənir. Amma problem ondadır ki, və bu da Əliyevlər hakimiyyətinin uduşudur. Xalq qalxıb mübarizə aparmağı düşünmür. Əzəl-axır ondan gəlib keçəcək və bizim yaxın tariximiz göstərib ki, biz
sistemli olaraq müqavimət göstərmə bacarmasaq da, yəni belə bir xalq olsa da, amma zaman-zaman bu nümunələri göstərmişik. Müxalifətin də umduğu odur ki, biz yorulmadan, usanmadan bu işi aparaq, amma əzəl-axır bir gün, bax, həmin o, belə deyək də, o çarx işə düşəcək. Yenə obrazı deyim, bir var, bax, dişli çarxlar var da belə. Bütün dişləri yerindədir, istənilən anda irəli dala işləyir. Bir də var o çarxların bəzən dişilçi boşuna ərən, amma arada birdən tutur. Bax, bizdə təxminən belə bir vəziyyətdir. Biz əminik ki, yəni deyirəm, bu yaxın keçmişimizə baxanda olubdur. Biz bu etirazları təşkil edə biləcəyik. Çünki bizim başqa mübarizə üsulumuz yoxdur. Biz ancaq xalqın dəstəyi ilə ölkədə dəyişikliklərə, iqtisadi islahatların keçirilməsinin məcbur olmasını nail olmaq istəyirik. Başqa macağımız yerdə yoxdur. Birinci devalvasiyadan 2 ilə yaxın bir müddət keçir. Müxalifət, müxtəlif ekspertlər, iqtisadçılar dəfələrlə iqtisadi təkliflər irəli sürdülər. Amma dəyişən heç nə olmadı. Hakimiyyət islahatlara getmədi. Sizcə səbəb nə idi? Bunun səbəbi nə idi? Səbəb çox sadə. Mən ümumiyyətlə tam bu məsələ üzrə dəfələrlə fikirləşmişəm. Götürün dünyada bir dənə avtoritar hakimi, rejimi, bax, ya diktatura, avtoritar olsun. Hansı məsləhətlərə, təkliflərə qulaq asır. Bu elə bil, bax, bu avtoritar hakimiyyətlərin xəstəliyidir də. Bu peşə xəstəliyidir bunlarda. Bunlar ancaq, bax, son o ilan ulduzu görməsə ölmür məsələsi var, ona kimidir. Yoxdur, bir də nümunə göstərin ki, bax, var da, bu dünyada yenə var avtoritar rejimlər, diktatura rejimləri var. Hansı içdən, dışdan gələn, hansı tövsiyə, məsləhətə, ağıllı sözə qulaq asırlar. Onlar nə deyirsən qıcıq edirlər. Bax, məsələn, nə deyirsən tərsini edirlər. Bu qədər açıq görünən məsələlərdə yəni səhv mövqedədirlər, deyilənləri qəbul edilmirlər, rezin kimi dala itərlər, hələ bir üstümüzə də gəlirlər. Bizim belə deyək də, hələ əvvəlki dövrdən də, digər siyasi qüvvələrində iqtisadi islahatlar paketləri var, təklif edilmiş, heç ona da ehtiyac yoxdur. Məsələn, mən tam İnanıram ki, hələ Azərbaycanda heç bir iqtisadi islahat aparmadan, yeni qanunvericilik bazası yaratmadan, sadəcə bu hakimiyyətdə olanların rüşvətdən əl çəkməsi, bu korrupsiyadan əl çəkməsi, adam balası kimi işləməsi kifayətdir ki, köklü dəyişikliklər olsun. Gömrükdür, vergidir, maliyyədir, əmlak komitəsidir, digər, yəni iqtisadiyyatla bağlı olan sahələri. Hamısı insarçılıqdır, sahələri öz insarlarındadır, qala digərlərinə də mani olurlar, budur. Yenə deyirəm, bir dənə o düzgün işləmək, qanuna uyğun şəkildə işləmək, indiki qanunlara uyğun, köklü dəyişikliklər olacaq, %100 dəyişiklik olacaq. Çünki bunlar əməlli başlı uğurlayırlar, əməlli başlı uğurlayırlar. Bax, təsəvvür edin ki, bir bağçadır, oradan da bir rezin boru uzadıblar. O rezin borudan, bax, deşilib çoxlu deşiklər, axırıncı yerə damcı-damcı düşür. O deşiklərdən yana, sağa, sola axır. Bax, Azərbaycanın gəlirləri, büdcə gəlirləri də o şəkildədir. Hamısı, bax, bu nazirlər, hakim ailə başda olmaqla, oliqarxların ciblərinə, mənafələrinə gedir. Yer gəlmişkən, bax, bugün Azadlıq qəzetində bir dənə araşdırma, Xəcə İsmayılın araşdırması var idi. Məsələn, akademik Ramiz Mehdivin həyat yoldaşının adından nə qədər torpaq sahələri var, ölkənin bütün hər yerində. Və hələ bu az imiş ki, onlar bu torpağa görə dövlətdən subsidiya alıblar. Təsəvvür edirsinizmi? Ramiz Mehdivin ailəsinin pulu yox imiş. Bu qədər torpaq sahələri və hətta o güya ki, bunlar becərilən, əkilən becərilən torpaqdır. Bunlar fermerlərdir və dövlətin də proqramı var. Məsələn, fermerlərə əkin sahəsinin həcminə görə, ölçüsünə görə onlara subsidiya verirsin. Onlar hələ belə subsidiya da alıblar. İndi təsəvvür edin də gör, nələr baş verir. Və orada indi mən bir dənə Ramiz Mehdivin xanımın haqqında dedim, çoxlu dövlət məmurlar var onların ailəsində. Bu biabırçılıqdır və yaxud məsələn, neft şirkətində olan məsələlər, Azərbaycan neftinin xaricə satılmasından bağlı o məsələlər ortaya çıxdı. Nələr, o mövzu qədər çoxdur, fakt o qədər çoxdur, bilmirsən hansından danışasın, sadəcə bu qədər. Məsələn, 2003-cü ildən müqayisədə 13 il keçib, müxalifət bəzi ekspertlər bildirirlər ki, daha çox zəifləyib. Hakimiyyət o vaxtki kimi zəif deyil, güclüdür və əhalinin problemləri, sosial problemləri daha da artıb. Hakimiyyətdən kütləvi narazılıq var, amma hakimiyyətdən narazılıq olsa da müxalifətə də yaxın gəlmirlər. Doğru deyirsiniz. Bax, çoxlu biz mübahisələrdə iştirak edirik, diskusiyalarda iştirak edirik, bu yazışırıq internetdə. Məsələn, məntiqlə, bəli, tutaq ki, bax, İsa Qəmbər, Arif Acılı, Əli Kərli, Cəmil Həsənli.
Bunlar yaxşı liderlərdir öyle. Bu partiyalar da özlərini doğrultmurlar. Olsun, razıyam. Ancaq bu xalqın 10 milyonlu xalqdır. Borcudur ki, özü yetirsin, bətindən çıxarsın, yeni bir lider, xilas olmasan, yaxşı bunlara inan, bəsləmirsən, birini özündən çıxartmalısan da başqası olsun. Axı bu xalq elə bir şey deyir ki, deyərsən ki, bax bu orada müxalifətçi olmaq üçün bircə kreslo var, onu da gətirməsən, İsa Qəmbər, Arif Hacı, Əli Kərimi tutublar, onlar durub getməsə bu işlər düzülməyəcək. Ham elə bir bax dəryada üzürsən, deyirsən ki, biraz oyuna dur, mən də üzürəm. Geniş yerdir da, çıxsın başqaları, başqa təşkilata, xalq özü kükürəsin. Mən yenə deyirəm, bax, deyirəm, elə hadisələr baş verir ki, onun heç bir təşkilatçılıq lazım deyil. Emosional olaraq səhərsi günü xalq onu eşidən kimi küçələrə axışmalıdır. Olmur axı, bax, məsələn, biz deyirik ki, talançılığa son ver, məsələn, tutaq ki, bu qiymətlərin artırılmasına etiraz edirik, iş yerləri açılsın. Sırf xalq üçün də heç konkret hakimiyyət dəyişikliyindən bağlı olan bir şuar da deyil. O xalq gəlmir də, gəlmir. Məsələn, mən öz təcrübəmdən deyə bilərəm. Məsələn, tutaq ki, məhləmizdə hamı gəlirlər, bəy sağlam, necə olacaq, öldük, batdıq, bunun sonu necə olacaq, hamı sağlam, belə olmaz, bu zülm olmaz, hə, razılaşırsan. Deyirsən ki, bax, sabah mitingdir, gəl gedək, özdə razılaşdırmış, icazəli mitingdir. O saçə, yox, mənli orada bir şey, mən getməklə düzələcək, mən gedəndə sonra tutacaqlarını. Bax, bu, yəni, siz də bildiyiniz məsələlərdir. Mən yenə deyirəm, mən müxalifətin məsuliyyətini zədə kənara çəkmirəm, bəli, biz hər şeyi ideal görmürük. Amma mən o məsələni deyirəm ki, Azərbaycanda, bax, bu represiv şəraitdə kimi istəyirsiniz, kim gəlsin müxalifətçilik eləsin, başqa nəticə olmayacaq. Çünki dünya təcrübəsində də var. Bax, məsələn, mənim tez istifadə elədiyim nümunələrdən biri. Məsələn, iki dənə Koreya dövləti var. Kuzey Kore, bir də Güney Kore. Eyni millət, eyni xalqdır. Birində represiv bir hakimiyyətdir. Heç əl qol atamırlar. Heç bədbəxt olduqlarını da bilmirlər o bədbəxtlər. Onlar səmimi şəkildə düşünürlər ki, dünyanın ən xoşbəxt xalqı odurlar. Amma Güney məsələsi nətəridir? Bizim xalqda çox təəssüf ki, ta əvvəldən, ta başından belə bir fikir aşılandı və sözsüz ki, burada hökumətin təbliğat resurslarının vasitələrində ciddi rol oldu. Bizim xalq bu mitingə, hökumətə qarşı çıxmağa belə pis bir şey kimi baxırlar. Bəzə deyirlər, bunlar hamısı xaricdən maliyyələşirlər. Bir digər deyirlər, bunlar kresloda vasitələr. Bir digər deyir, ağaclar, bunlar da yeməyə gəlirlər. Da başa düşmürlər ki, miting keçirməyən xalq xoşbəxt ola bilməz. Bax, heç siz Daşkənddə, Düşənbədə, Astanada, Aşqabadda miting görübsünüz. Miting Parisdə olur, Berlində olur, nə bilim, New Yorkda olur. Bu, bilsin mi, bax, çağdaş insanların mobil telefonu, avtomobili, evində soyuducusu olmalısa da, çağdaş cəmiyyətlərin mitingi vazkeçilməz bir vasitədir. Bu miting eləmiyor. Bu, bəlkə gələcəkdə 10 il, 20 il, 100 il bundan sonra bəşəriyyət mübarizənin, fəallığın, tələbkarının başqa metodlarını seçəcəklər. Amma bu son, məsələn, 20-ci əsr, 20-ci əsr göstərir ki, bu vazkeçilməz bir vasitədir. Bundan başqası yoxdur. Xalq qalxıb tələb eləməlidir. Əslində, bəli, bütün dünya ölkələrinə baxın, inkişaf etmiş ölkələrin tarixinə baxın. Onların, məsələn, Amerikanın keçən əsrin 30-cu illərindəki o dərin depressiya illərinə baxın. Digər ölkələrdə də ağır iqtisadi böhranlar keçirdi. Məntiqlə, xalq, əhali dəcəl uşaq kimi olmaz. Necə? Məsələn, bax, atanın cibində çörək almağa pul yoxdur. Məsələn, 4 yaşında uşaq ayağını dirib ki, ata mənə velosiped al. Uşaq heç bir bəhanəni qəbul eləmir ki, ata deyir, məsələn, işdən ixtisara düşmüşəm, maaşımı verməyiblər, devalvasiya, nə və uşaq o çatmır. Uşaq elə ayağını deyir ki, verməlisən, atasan verməlisən. Elə də uşaqlar. Əslində, cəmiyyətdə hökumətdən istəməlidir. Cəmiyyət heç nə qani olmamalıdır. Heç görürsünüzmü, məsələn, analogiyalar aparılır, paralellər də var və heç kəsə şübhə yoxdur. İnkişaf etmiş qərb ölkələri həyat səviyyəsinə görə, firavanlığın səviyyəsinə görə bizdən dəfələrlə, məsələn, bir az yox, dəfələrlə yüksəkdirlər. Amma baxırsa elə, məsələn, fermerlər, bir də baxsan, fransız fermerə gəldirəm, düz Yelisey sarayın qabağına qədər traktorlarına etiraz edirlər, pilotlar etiraz edirlər, tibb bacıları etiraz edirlər, tibb işlər.
Həmişə etiraz, həmişə etiraz, tələb illə, tələb olmalıdır. Bəli, bacarmırsan get. Da yox, bundan artıq bacarmı, elə söhbət yoxdur. Mən deyəni verəcəksən, getməyəcəksənsə bu hökumət getməz. Bu məsələ belə olmalıdır. Xalq tələb eləməlidir, mütləq eləməlidir. Tofiq bəy, bu dəfəki bahalaşma qərarı əksər ekspertlər bildirirlər ki, əhalinin 70%-nə, 60%-nə təsirsiz ötüşməyəcək. Ciddi şəkildə təsir göstərəcək olan maddi durumuna, rifah halına. Sizcə bu aksiyalara səbəb ola biləcəkmi əhalinin bu şəkildə sosial itkiyə məruz qalması? Düşünürəm ki, aksiyalarsız mümkün olmayacaq. Mümkün olmayacaq. Bu dəqiqə çox ciddi. Bizim partiyada ciddi müzakirə gedir bununla bağlı. Yenə deyirəm, indi bir az da araşdırma aparaq. Özə biz tam əminik ki, bu zəncirvari reaksiya kimi gedəcək. Bu qiymət, bax indi qazın və elektrik enerjisinin qiymətinin qaldırılması dalınca o birlərini də gətirəcək. Mən qətiyyətlə deyirəm ki, bax məsələn, benzinin də, dizel yanacağının da qiyməti qalxacaq. 100%, metroda gediş haqqı da qalxacaq, ictimai nəqliyyat. Başqa yolu yoxdur, mümkün deyil. Çünki o enerji daşıyıcılarının qiyməti qalxdısa da elementar məntiqdir. Məsələn, bu biz fırın deyirik, siz təndir deyirik də, bu çörək pişirmə sexləri. Bu qazla işləyirsə də, bu elə yazıqlarını da çox nəzarət edirlər ki, məsələn, çox, mümkün qədər çox ucuz satsınlar, çünki çörək cəmaatın həssas yeridir. Bu qaza çox pul verirsə, bu çörək əvvəlki qiyməti necə sata bilər? Bu avtobus, tutaq ki, firmalar var, şirkətlər var. Bu benzin bahalaşandan sonra, dizel yanacağı bahalaşandan sonra əvvəlki kim necə daşıya bilər? Bu, kim nə deyir desin, bu mütləq belə olacaq. Mütləq, mən iqtisadçı zat deyiləm. Hərçənd ki, iqtisadçıyam, belə diplomlu iqtisadçı, yəni iqtisadi fəaliyyətlə, araşdırmayla məşğul deyiləm, daha çox siyasi fəaliyyətlə məşğulam. Amma bunun üçün xüsusi bir iqtisadi təhsilin olmağa da ehtiyac yoxdur. Vəziyyət getdikcə pisləşəcək və bəla orasındadır, bəla orasındadır ki, hakimiyyət, mən yenə deyirəm, ancaq bax nə olur, nə baş verir, ancaq öz gəlirlərini, qazanışlarını yenə uğrama vəziyyətlə bağlı özünün o talançılıq proqramlarına korrekt edilir. Ha, indi vəziyyət belələdir, bu dəfə burdan biraz az uğrayaq, çox uğrayaq, indi başqa tərəfdən uğrayaq. Ancaq onu düşünürlər. Başqa cür ola bilməz, ola bilməz. Mənim yadımda bir dəfə İlham Əliyev Şamaxıya səfər eləmişdi. Bir dənə vətəndaş necə olmuşsa nəzərdən qaçırmışlar, o yaxınlaşıb gəlib deyir ki, mən məsələn elektrik enerjisinin pulunu ödəyə bilmirəm. Dövlət başı deyir, sən verməyinən. Bu vəziyyətdən çıxışdır. Bax, təsəvvür edin, bu necə yaraşarmı dövlət başına ki, vətəndaş necə yaxınlaşır ki, mən elektrik enerjisinin pulunu gücüm çatmı verməyə, o da belə istisna kimi deyir, sən vermə. Belə dövlət olur. Dövlətin sistemi olmalıdır. Hamı elektrik enerjisinin ödəmə qabiliyyətində olmalıdır. Əslində, məsələn, burada populizmə yer yoxdur. Bəli, məsələn, biz də hakimiyyətdə olsaq, elə şeylər var ki, mütləq bahalaşmalar olur. Heç vaxt əbədi qala bilməz. Mümkündür. Amma belə olmaz axı. Yəni, bir zərurət doğa bilər. Məsələn, maaşlar da qalxmalıdır, obisi də qalxmalıdır. Və hər dəfə yazırlar, ciddi-ciddi təhlillər, ələ salırlar, lağa qoyurlar. Ki, qardaşım, hər dəfə deyirsiniz ki, məsələn, dünyada gediş haqqı, metroda gediş haqqı tutaq ki, dəhşətli dərəcə çoxdur. Mən razıyam bəli. Bakı metropolitində gediş haqqı, məsələn, digər metropolitenlərdən aşağıdır. Amma indi biz fransızla, fransız, çünki Paris metrosunda bir dəfə getmək 1 avro verməlisən, təxminən aşağı-yuxarı. O, onun üçün çox cüzi bir rəqəmdir. Biz fransızın həyat səviyyəsinə baxaq, onun təminatına baxaq, aldığı maaşa baxaq. Bəs onu niyə misal çəkmirsiniz? Niyə çəkmirsiniz ki, fransız bu qədər maaş alır? Maaşa gələndə onların nümunə çəkmirlər. Ancaq qiymətlərə, bəli, ümumiyyətlə, kasıb qiymətlərin aşağı olması ölkənin kasıbçılığına dəlalət edir. Bax, sizə bircə söz deyim. Məsələn, Əfqanıstanda ya Bangladeşdə məsələn 7-8 baş külfət məsələn 100 dollara gembol yaşaya bilər. Çünki o qədər kasıbdır və əhalinin alıcılıq qabiliyyəti yoxdur. Məsələn, günə orada 2 dollar, 1 dollar, 3 dollar qazanırlar. Amma məsələn, Böyük Britaniyada yaşamaq olmaz axı. Əksinə mən demirəm ki, qiymətlər yuxarı olmalıdır. Qiymətlər mümkün qədər aşağı olmalıdır. Amma qiymətlərin yuxarı olduğu cəmiyyətlər əksinə imkanlı cəmiyyətlərdir. Bax, insan var, biri gedir restoranda çörək yeyir, biri də ucuz kafedə. İndi ucuz kafedə yeyən, çörək yeyən, bahalı restoranda yeyənin gününü ağlaya bilməz ki, gör yemək üçün nə qədər pul varacaq. Onun imkanı var. O bahalı yemək almağa. Məsələn, orada hardasa da Böyük Britaniyada təxminən 2 dollara yaxındır 1 litr benzin. Amma onlar üçün rahatça istifadə edirlər. Biz bu benzin bundan yoxa qalsa bizim üçün çətin olacaq. Söhbət onda. Söhbət ondadır ki, bizim hakimiyyətin, nəsi sual verdiniz, mən tam əminəm ki, bu tipli rejimlərin heç bir
islahat proqramı yoxdur, vəziyyətdən çıxış proqramı yoxdur. Çünki bax orada oturublar ha. Onların daha çox özlərinin o özlərinin maraqları irəli gəlir. Çünki bunu bilirlərsən, bunun biznesi, bu oliqarxın bu sahəsi batır. Əvvəlcə özlərini düşünürlər, hə, orada biraz qalsa, məsələn, xalqa. %100. Bax, bankların başına nə oynaşdılar? Devalvasiya elədilər. Məlum oldu ki, devalvasiya elədilər də, keçən devalvasiyada. Devalvasiya elədilər. Özləri pul qazanırlar. Cəmiyyətin pulu, əmanəti batır. Məlum oldu ki, 100 milyonlarla pul qazanırlar. Əvvəlcədən biliblər ki, bu olacaq. Nə bilim, pulu götürüblər, dəyişiblər, yatıblar. Yəni, o bank fırıldaqçılığına məşğuldur. Bu da hökumət. Məzlum cəmiyyəti soymaqla pul qazanır. Bu milyardlar, o milyardlar bunlara yetmir. Və bir də deyim, bəlkə təkrarçılıq alınır. Heç vaxt avtoritar hakimiyyətlərin insaf hissinə güvənmək olur. Yoxdur, o hissdən onlar məhrumdur. Heç vaxt deməyəcəklər ki, yaşı, bizim, məsələn, tutaq ki, İlham Əliyev və ya digərləri, özləri, ailələri, məsələn, indən belə, məsələn, 1000 il indiki sərvətlə rahatça yaşaya bilər, ən yüksək xərclərlə. Ancaq bunlar doydum, bəsdir, demirlər. Yenə bax, o sistem davam edir. O gələn yer gəlməlidir, ayrılmalar olmalıdır, ayrılmadan geri, üzrüstəm ifadə var, o şey atıq-atıq qayıtmalıdır. Bu düşüncə ilə heç cür mümkün deyil, ancaq bircə çarə var, bunlar hakimiyyətdən getməlidir. Xalqın seçdiyi, güvəndiyi, etibar elədiyi bir hakimiyyət formalaşmalıdır. Tamam, təşəkkür edirəm sizə cavablar üçün. Çox sağ olun, minnətdarım. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız müsavatın başqa mavini Tofiq Yaqublu idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.